Bu ilin sonuna kimi Sabirabad və Bərdədə asan xidmət mərkəzlərinin açılması gözlənilir. Bunu asan xidmətin sədri İnam Kərimov jurnalistlərə açıqlamasında bildirib. Eyni zamanda Masallı və Qəbələdə də mərkəzlərin tikintisinə başlanılıb. O həmçinin qeyd edib ki, Cənub Qaz dəhlizi ilə əlaqədar Hacıqabulda vətəndaşlara xidmət sahəsində işlər başa çatmaq üzrədir. Proses 424 kilometr məsafəni əhatə edir. Abşeron rayonundan Aksafa rayonuna qədər olan rayonlarımızı 13 rayon ərazisində 109 kənddə bu proses həyata keçiriləcək. Artıq fərmanın icrasına başlanılmış və birinci rayon Hacıqabul rayonunda bu proseslər artıq başa çatmaqdadır və növbəti günlərdə artıq növbəti rayonlarda bu proses başlayacaqdır.